Mən təkrar müsahibə bildirmək istəyirəm ki, Mərkəzi Neftçilər Xəstəxanasının ürək damar cərrahiyyə şöbəsində həm böyüklər üzərində, həm də uşaqlar üzərində uğurlu əməliyyatlar icra edilir. Bura həm açıq ürək əməliyyatları, həm qapalı ürək əməliyyatları daxildir. Ən son əməliyyat elədiyimiz uşaq İlhamə adında uşaq mürəkkəb ürək qüsuru səbəbilə xəstəxanamıza müraciət eləmişdi. Övladım Əliyeva İlhamə Eşad qızı 16 dekabr 2018-ci ildə anadan olub və anadan olandan sonra bizə məlum oldu ki, uşaqda anadan gəlmə ürək qüsuru var. Düzdür, hərçənd həkimlər qeyd edirdilər ki, 6 aya qədər bu düzələ bilər. Sumqayıtda. Daha sonra 6 ayda biz ürəyin exosunu elətdirdik. Məlum oldu ki, deməli sağalmayıb və bu açıq ürək əməliyyatı olmalıdır. Çox yeri məsləhət bildilər və biz Heydər Əliyev fondlara müraciət etdik ki, belə bir problem var və şəxsən Mehriban xanım özü bu işə razılıq verdi və bizi öz nəzarətinə götürdü. Ona görə başda Mehriban xanıma öz təşəkkürümüzü bildiririk. Və bizi yönləndirər Mərkəzi Neftçilər Xəstəxanasına, Seymur Həkimin yanına. Uşaq 6 aylıq uşaqdır və uşaq üzərində aparılan açıq ürək əməliyyatı nəticəsində uşaq sağlam həyatına qovuşdu və təxminən 5 gün xəstəxanada yatdıqdan sonra sağlam bir şəkildə evə yazıldı. Həkimdən də çox razıyıq. Həkim bizi əsl insani duyğularla qarşıladı və bizə doğma bir insanı kimi yanaşdı və heç bir problem olmadığına, yəni bizə həm psixoloji dəstək göstərdi, həm də hər cəhətdən bizim yanımızda olduğumuz, bizim bir əziz insan kimi bizi qarşıladı və çox şükür ki, övladımız da əməliyyatdan yaxşı çıxdı, hal-hazırda ki, şükürlər olsun ki, yaxşıdır və bunun üçün də xəstəxananın rəhbərliyinə təşəkkürümüzü bildiririk ki, bizə yəni xüsusi diqqət və qayğını əsirgəməyiblər və dövlətin qoyduğu bu diqqəti davamı kimi sizə də öz təşəkkürümü bildirirəm ki, bizlə maraqlanırsınız, bizim öz fikirlərimizi hörmətlə yanaşırsınız. Çox sağ olun. Digər uşaq isə yenə mürəkkəb ürək qüsuru fallot tetradası ilə doğulmuş uşaqdır. 3 il bundan əvvəl başqa bir klinikada əməliyyat icra edilmişdir. Bizim uşağımız birinci dəfə əməliyyatda uğursuz əməliyyat keçdi. Ona görə İkinci əməliyyatıdır bu əməliyyat. Lakin əməliyyatın icra edilməsinə baxmayaraq, sonradan yeni uşaq böyüdükcə yeni problemlər əmələ gəlmiş və bu səbəbdən də uşaqda təkrar əməliyyata ehtiyac yaranmışdır. Və biz də təkrar əməliyyat edərək uşağın yeni yaranan problemlərini, həm də qalıq problemlərini aradan qaldırdıq və normal bir şəkildə uşağımızı da evə yola saldıq. Çox sağ olsun Seymur həkim bizim övladımıza əməliyyat elədi. Əməliyyat çox uğurlu keçib. Təşəkkür edirik. Çox sağ olsun. Allah razı olsun həkimdən. Mən Mərkəzi Neftçilər Xəstəxanasında yaradılan şəraitə görə xəstəxananın baş direktoru Nadir müəllimə təşəkkür edirəm. Nadir müəllim rəhbərliyə gəldikdən sonra xəstəxanada yeni ab-hava yaranmış, insanlarda artıq işləmə həvəsi yaranmış və uğurlu əməliyyatlar seriyaları istər ürək damar cərrahiyyə şöbəsində, istər ümumi cərrahiyyə şöbəsində, istər burun bulaq qulaq boğaz cərrahiyyə şöbəsində, neyro cərrahiyyə şöbəsində və urologiya şöbəsində uğurla həmin əməliyyatlar həyata keçirilir və bunun üçün də rəhbərliyə öz təşəkkürümüzü bildiririk.